Salam, hər vaxtınız xeyir olsun dostlar. Bugün səhifə 67-ni işləyirik. Kvadratik funksiyanın tətbiqi ilə məsələ həllindən danışırıq. Deməli 3.2, yəni 3.2 kvadratik funksiyanın tətbiqi ilə məsələ həlli. Görək burada nələrdən danışır, bizə nələr verir. Nümunə üzərində izah verir bizə. Nümunə 1-ə baxırıq. Görək nə deyir bizə. Deyir, perimetri 200 metr olan düz bucaqlığın hansı ölçülərdə olsa sahəsi ən böyük olar. Aha. Perimetri 200 metrdir. Yəni eni uzunluğu necə olar ki bu düz bucaqlı üçün ki sahəsi ən böyük olar? Deməli həllinə baxaq. Birinci addımlarımızda birinci addıma baxırıq. Deyir ki, tutaq ki, perimetri 200 metr olan düz bucağın uzunluğu x-dir. Baxın uşaqlar, yazaq bir nümunə. Biz də yazaq. O yazdıqca biz də yazaq. Nümunə. Deməli, birinci addımda. Tutaq ki, uşaqlar bizə düz bucaqlıdır, düzdür. Bu düz bucaqlının perimetrini biz bildik ki, nədir? 200-dür, 200 metrdir. Bizə deyir ki, uzunluğu x-dir. Uzunluq, bax, buradan burada, düzdür, x-dir. Düz bucağın eni və uzunluğu asılılığı göstərən ifadəni yazır. B bərabər 200 çıx 2x bölünsün 2 bərabər 100 çıxılsın x şəklində. Deməli, uşaqlar, əgər bura x-dirsə, bura da x-dir. Deməli, görəsən bu bir tərəfi nə qədər olar da, belə deyək, onu deyək. Burada B deyək, gəlin bu B-ni işarə edək. Deməli, əgər bu bütün tərəflərin cəmi, belə deyək də, bütün tərəflərin cəmi burada B-dir. Bütün tərəflərin cəmi 200-dirsə, onu da yaza bilərik. Belə deyək də, burada 2x üzərinə gəlinsin 2b-miz bərabərdir 200-dür uşaqlar, düzdür. Perimetr 4 tərəfin cəmi deyil, 4 tərəfin cəmi x üzərinə gəl x, elədir 2x, b üzərinə gəlinsin, belədir 2b. Burada uşaqlar 2-ni çıxartsam mətəzə xaricinə, ya da eləmək gəl b-ni tapırıq da, belə deyək 2b-miz bərabərdir, axı biz b-ni, yəni baxın, arasında asılığı göstərmək istəyik ona görə. 2b-miz bərabərdir 200 çıxılsın deməli 2x-a. Düzdür, buradan da B bərabərdir. Bu 200 çıxılsın 2x. Deməli, bölünsün 2-yə. 2-yə də böləndə, burada 2-yə böləndə eləyir 100. Bu 2-yə böləndə eləyir x. Deməli, B bərabərdir, 100 çıxılsın x aldıq. Yəni, bu B 100 çıx x-dir, burada 100 çıx x-dir. Belə. Daha sonra keçək ikinci addıma baxaq, görək orada nə edib. Deyir ki, düz bucağın sahəsinin onun uzunluğundan asılılığı göstərən funksiyanı yazaq. Aha. Deməli, düz bucağının, uşaqlar, deməli, biz eninə 100 çıxılsın x almışıq. Baxın, yazıram bura, 100 çıx x. Burada eni ilə 100 çıx x-dir. Eni 100 çıx x, uzunluğu x-dir. Belə olanda sx şəklində yazırıq. Funksiyanı yəni işarə edirik, sahəni belə deyək. Düz bucağının sahəsi eni vurulsun uzunluğundan tapılır da. Eni vururuq uzunluğuna. X-ı vururuq, 100 çıxılsın x-a. Baxın bu şəkildə. 100 çıxılsın x. Buradan nə alaram? Buradan da alaram 100x çıxılsın x kvadratı. Bunu daha yaxşı yazsam, belə yazaram. Mənfi x kvadratı üzərinə gəlməsin 100x. Yerlərini dəyişdim sadəcə olaraq. Baxın bu şəkildə aldım. Baxın, o da onu deyir. Deməli, biz nə yazdıq? Düz bucağın sahəsinin onun uzunluğunu asılığı göstərən funksiyanı yazdıq. Daha sonra davam edək. İndi nə edir? Baxın, üçüncü addımda. Bu funksiyandan tam kvadrat ayırır. Funksiyamız belə idi də, sx bərabərdir. Mənfi x kvadratı üzərinə gəlinsin 100x. Düzdür. Burada nə edə bilərik? Mənfini, baxın, buradan çıxarsam mərtəzə xaricini alaram. Mənfi x kvadratı çıxılsın 100x. İndi burada nə edərəm? Baxın, burada deməli eləyər. X kvadratı çıxılsın 100x. Üzərinə neçə gəlib, neçə çıxmalıyam, aydın tapmalıyam. Deməli, bu 2 vurulsun, yəni 2x vurulsun 50-dir də, düzdür. Deməli, 50-yə vurulub. Deməli, 50-nin kvadratı neçə edəyəm? 2500. Deməli, üzərinə gəlir 2500-ü, çıxırıq 2500-ü. Baxın, bu şəkildə. Bu mənə nə verər? Baxın, burasının, bu hissəsini. Nə alaram buradan? Alaram bərabərdir, mənfi, deməli, x çıxılsın 50-nin kvadratını alaram. Baxın bu şəkildə. Çıxılsın biləndə var 2500-də yanında. İndi uşaqlar, bu mənfini vursam, mərtəzə içərisində alaram. Mənfi, deməli, x çıxılsın 50-nin kvadratı
Üzerine gelsin 2500. Bakın bu şekilde. Daha sonra ne deyir? Geçen 4. addıma gelin bakalım. Deməli. Bir A kiçik mənfi 1 olduğundan SX funksiyasının ən böyük qiymətini X bərabər də 50 olduqda alır. Belə deyək də, qollar aşağı olduğuna görə bu funksiya ən böyük qiyməti alır. Ən böyük qiyməti də 50 olduqda alır. Həmin bu qiymətdə uşaqlar 2500-dür. Burada da nə görsənir? Görünür ki, perimetri 200 olan düzbucağın sahəsinin ən böyük olması üçün onun uzunluğu 50-dir. Uzunluq 50-dir. Sahə 2500-dürsə əgər. Deməli, eni də nədir? 50-dir. Yəni ki, 50-ni vuranda 50-yə 2500 eləyir də. Beləliklə tapdıq. Deməli, 50 olanda sahəsi 2500 olur. O bizdə nə istəmişdi? Sual nə idi? Bir perim düzbucağı hansı ölçülərdə olarsa, hansı ölçülərdə olarsa, belə olarsa yəni. 50-50 olarsa. Kvadrat olarsa da belə deyək. Bura 50, bura 50. Kvadrat olarsa, deməli, nə olar? Sahəmiz ən böyük olar. Yəni ki, perimetri 200 olan çox düzbucaqlı yaza bilərik uşaqlar biz burada. Nə bilim, bura yazaraq tutaq ki, nə bilim, 100, bura deyərəm 2, düzdür. Onu vuranda perimetri 200 olması üçün. Saniyə, necə yaza bilərik məsələn? Məsələn, yaza bilərəm, baxın bu şəkildə, tutaq ki da, düzbucaqlı məsələn. Bura olar 60, bura olar 40, bura olar sonra 40, bura da olar 60. 60, 60, 120, bunlar da 80, eləyir də 200, perimetri 200. Ancaq uzunluq 60, eni 40 olduq da, bunları bir-birinə vuranda 2400 eləyir, 2500 eləmir. Ən-ən, yəni sahənin ən böyük, yəni haçan ən böyük olar, deməli, eni uzunluq 50 olanda, belə deyək, yəni kvadrat olanda. Aydındır, yəni bu şəkildə biz bunu tapdıq. Yəni, nəyi tapdıq, nə üzərində işlədik, mən onu sizə aydınlıq gətirmək istədim. İndisə gəlin, buranı sizin gəlin, öyrənmə tapışıqlarımıza baxaq, daha da möhkəmləndirək, görək məsələlər necə həll olunur. Onu tamamilə silim. Belə. Deməli, 1. Sahə. Deyir ki, elda müxtəlif düzbucaqlılar çəkir. Lakin bu düzbucaqlıların uzunluğu və eninin cəmi həmişə 12 cm-dir. Yəni, en və uzunluq həmişə 12 cm olur. Daha sonra nə deyir? A variantına baxaq. En və uzunluğun müxtəlif qiymətlərində sahəni hesablamaqla cədvəl qurun. Cədvəl çəkməliyik. En, uzunluq və sahəyə tapmalıyıq. Elə yazmalıyıq ki, burada en uzunluq, yəni həmişə cəmi 12 olsun. Yəni, ancaq o qiymətlərə baxarıq. Elə yazaq. Deməli, 12 olması üçün. Düşünürəm, belə çəksək bəsdir. Belə. Üç hissəyə bölürük. Belə və belə. Aha, bura nə yazırıq? Deməli, in uzunluq və sahə. Baxın, bu şəkildə. Deməli, uşaqlar, deyirdi ki, bizə en uzunluq həmişə 12 olurdu. 12 olan hallara baxırıq. Deməli, en olar, məsələn, 1 cm-ləndir. Bunların hamısı da cm-lərini yazma. Deməli, en olar, məsələn, 1 cm, uzunluq olar 11 cm. Hansı ki, bunların, deməli, cəmləri nədir? 12 cm edir bizə. Eni olar 2 cm, uzunluğu olar, deməli, 10 cm. Eni olar 3 cm, uzunluğu olar 9 cm. Məsələn, eni olar daha sonra 4 cm. Uzunluğu olar, deməli, 4-dürsə 8 cm. Eni olar, məsələn, 5 cm. 5-dürsə nə qədə eləyər? 7 cm, ki 12 eləsin. Eni olar 6 cm, uzunluğu olar 6 cm. Eni 7, uzunluğu, deməli, 5 ola bilməz. Burada da dayanırıq. Artıq dayanırıq. Baxın, burada dayandı. İndi sahəmiz görə neçə olar? 1-11-dirsə sahəmiz deməli 11 kvadrat santimetrdir. 2-10-dirsə deməli 20 kvadrat santimetrdir. 3-9-dirsə deməli 27 kvadrat santimetrdir. 4-8-dirsə deməli 32 kvadrat santimetrdir. 5-7-dirsə 35. 6-6-dirsə 36 kvadrat santimetrdir. O bizdən bunu istəyirdi. Quraq, biz də qurduq. Düzbucaqlı bir sahəsinin enindən asılılığını funksiya şəklində yazın. Gəlin, yazaq. Bu, deməli, uşaqlar A variantıydı. Yazaq, bura A variantı. İndi B-yə baxırıq. Deməli,
Düzbucaqlını, əvvəlcə bu beyni enirik. Düzbucaqlı enini x qəbul etməklə sahəni göstərən ifadəni yazın. Hə. Əgər düzbucaqlıdırsa, düzbucaqlımız məsələn bu şəkillərdə. Gəlin, gəlin çəkin. Məsələn, düzbucaqlı verilibsə bizə. Əgər düzbucaqlının uşaq var. Eni x-dirsə, uzunluğu nə olar? 12 çıxılsın x olar da. Axı, bunların cəmi, eninin uzunluğun cəmi 12 verirdi. Bunu veribsə bizə sahəni göstərən bir ifadəni yazın. Yəni s bərabərdir x vurulsun, deməli 12 çıxılsın x-a. Bundan ibarətdir. Daha sonra gəlin keçək C-yə, beyni etdik. C-də deyir düzbucaqlı sahəsi eninə asılılığını funksiya şəklində yazın. Sahənin enindən, deməli nəyini? Asılılığını. Belə olar da uşaqlar. Deməli sx bərabərdir. Bu indi bu uzunluqdur. X vurulsun 12 çıxılsın x-də daha düzdür. Bu x-i vursam içəri eləyər 12x. Deməli çıxılsın x kvadratı. Bu da nə deməkdir? Mənfi x kvadratı üzərinə gəlsin 12x. Baxın bu şəkildə. Sx-imiz oldu bu şəkildə. Belə. Bu C variantı. Nə gəlin D variantına baxaq. D-də deyir ki, düzbucağın eni neçə santimetr olduqda sayısı ən böyük olar. Aha, indi tam kvadrat ayırmalıyıq. Gəlin buradan ayıraq. Deməli, sx-imiz bərabərdir. Mənfi x kvadratı üzərinə gəlsin 12x-a. Düzdür. Burada mənfini çıxarıram mötərizə xaricinə yazıram. X kvadratı çıxılsın 12x olur da burada. Davamını buradan yazıram. Bu, deməli, 2x vurulsun 6'dır. Yəni, üzərinə gəlinsin, deməli, 6'ın kvadratı 36, çıxılsın olar 36. Bu nəyə bərabərdir uşaqlar? Baxın, burada x də var. Bu x idi. Deməli, burada nə alınar? Bizdən düsturumuz alınar. Nə alınar? Yəni, yığılar bu. Eləyər mənfi. Deməli, x çıxılsın 6'ın, deməli, kvadratı. Burada da çıxılsın 36 var. Çıxılsın 36. Mənfini vursam, mötərizənin içə nə alaram? Mənfi. X çıxılsın deməli 6'nın kvadratı. Mənfini mənfiyə vuram, elə üstə gəlsin 36. Baxın uşaqlar bu şəkildə. Bizə nə deyirdim? Enliyin neçə santimetr olduqda sahəsi ən böyük olar. Deməli uşaqlar eni 6 santimetr olduqda sahəsi ən böyük olar və bu sahə 36 kvadrat santimetr olar. Beləlikdə enimiz 6'dır burada. Enimiz 36'dır. Yəni baxın bu enimiz bura 6 santimetr olduqda, bura 36 kvadrat santimetr olur. Onu haradan yazaq? Buradan yazaq. Buradan yazıram. Yaxşı. Yəni ki, deməli, S maksimal olur 36 kvadrat santimetr. Yəni, bundan maksimal qiymət yoxdur. Ancaq bunu ala bilər. O da ki, 6 olduqda. Neçə santimetr olduqda? 6 santimetr olduqda. Belə. Buranı silim gəlində ikinci misala baxaq. Görək orada bizə nə verib, nələr istəyir. Deməli. Katetlərin deyir uzunluqları cəmi 14 santimetr olan düzbucaqlı işbucağın sahəsinin ən böyük qiymətini tapın. Deməli deyir, katetlərin uzunluqları cəmi 14 santimetr düzbucaqlı üçbucağın sahəsinin ən böyük qiymətini istəyir bizdən. Gəlin üçbucaqlı üçbucaq çəkək. Belə. Məsələn, düzbucaqlı üçbucağımızdır bizim. Daha sonra. Baxın bu şəkildə. Düzbucaqlı üçbucaq verir bizə. Deyir ki, katetlərin cəmi 14 santimetrdir. Məsələn, bu katetimiz A-dır. Bura 90 dərəcə göstərək. Bura B-dir. Bu katetlərin cəmi, yəni A üzərinə gəlinsin B. Deməli, nə qədərdir? 14 santimetrdir. Daha sonra. Üçbucağın sahəsinin ən böyük qiymətini istəyir bizdən. Uşaqlar, A-mız A olaraq qalsın. B-yə, deyək biz, 14 çıxılsın A. B bərabərdir 14 çıxılsın A. Burada yazıram 14
Çıxılsın A. Deməli uşaqlar o zaman sahəmiz düz bucaqlı üç bucaqlı ümumiyyətlə sahə necə idi? Ümumiyyətlə üç bucaqda sahəni tapanda biz nə edirik? Bu katetləri bir-birinə vurub ikiyə böldük də düzdür. AH bölünsün 2 deyirdik. AB bölünsün 2 deyirdik düz bucaqlı üç bucaqlı düşdürür. Katetlər A və B olanda AB bölünsün 2 olurdu. Bura A olsun, burada 14 çıxılsın A. O zaman belə yaza bilərəm. A vurulsun. Deməli B-nin yerinə 14 çıxılsın A yazıram. Bölünsün 2. Bu nə verər? Bu verər 14A çıxılsın A kvadratı. Bu A'nı vururam mütəzən içərisində. A'nı vururam 14'a, A'nı vururam A'ya. Eləyir 14A çıxılsın A kvadratı bölünsün 2. İndi uşaqlar yuxarını aşağıya böləndə 14A'nı 2'ye böləndə eləyir 7A çıxılsın A kvadratını 2'ye böləndə eləyir A kvadratı bölünsün 2. Bax bu şəkildə. Bu nə verər bizə? Bərabərdir. Mənfi 2 də 1 A kvadratı. Üzərindən gəlinsin, deməli 7 A'ya. Baxın bu şəkildə. Yerlərini dəyişdim. Sadəcə bu A qat bölü 2 nə deməkdir? A 2 də 1 A kvadrat deməkdir. Mənfi də qarşısında var. Mənfi 2 də 1 A kvadrat üzərindən gəlinsin 7 A. Bizə nə deyirdi? Bizə deyirdi ki, sahəsinin ən böyük qiymətini deyirdi tapın. Deməli, ən böyük qiyməti tapmaq istəyirsə, biz eni tapırıq da. Yəni, düstura görə biz eni tapmış sayılırıq. Yəni, belə yazaq da, ən böyük qiymət deyib belə en. Əslində, buradan da ayırmaq olar. Düsturu, yəni, özümüzə əziyyət verməyəcəm də. Yəni, baxın, bu şəkildə tam kvadratda ayıra bilərik. Bayaq yazdığımız kimi. Yəni, baxın, bu şəkildə yaza bilərik. Bu hala gətirə bilərik. Ona görə də müəyyən edə bilərik. Amma mən belə bir dəfəlik yazacağım. N-lə. N bərabərdir. Deməli, 4A isə çıxılsın B kvadrat bölünsün 4A-dır. Yəni, 4 vurulsun A-mız. Mənfi 2 də 1. Deməli, vurulsun C-miz. C-miz yoxdur, axı 0-dır. 0. Çıxılsın B kvadratı, yəni 49. B-miz 7-dir, axı. Bölünsün, deməli, 4A. 4 vurulsun mənfi 2 də 1-ə. Bu bizə nə verər? Burada nə eləyər? Bunlar ixtisar gedirlər. Mənfi 2, mənfi 2. Üzr istəyirəm, ixtisar getmək ehtiyacı yoxdur. 0-a vuranda olsa 0 eləyir. Buna heç baxmıraq. Buraya da mənfi 49. Aşağıda elədir. Deməli, ixtisar aparsam mənfi 2. 49-u deməli 2-yə böləndə, yəni mənfi 49-u mənfi 2-yə böləndə görə bizə nə verər? 49 bölünsün. Yəni 2 dəfə 4, 9-un içərisində deməli 4 dəfə 8. Bura düşdü deməli 1, 24 tam deməli 10-da 5. Baxın bu şəkildə cavabımız oldu 24 tam 10-da 5. Deməli, nə ilə istəmişəm? Sahənin ən böyük qiyməti kvadrat santimetr. Baxın bu şəkildə, yəni sahə ən çoxu 24 tam 10-da 5 kvadrat santimetr ola bilər. Belə, buranı istəyirəm, üçüncüyə baxaq. Belə, tamamilə silirəm buranı. Deməli, üçüncü. Turistlər dənizdə voleybol yarışı keçirmək üçün bir tərəfi sahil xətti olmaqla düzbucaqlı şəkildə oyun sahəsini müəyyənləşdirməlidirlər. Onlar üzərində xüsusi nişanlar qoyulmuş 60 metr uzunluqda ipi düzbucağımın qalan 3 tərəfini işlətməklə ən böyük sahəni əhatə etmək istəyirlər. Oyun sahəsi hansı ölçülərdə olmalıdır, deyir bizə. Deməli, belə deyildi uşaqlar. Düzbucaqlıdır, baxın, çəkirəm. Bu düz bucaqlının 3 tərəfini, məsələn, belə, daha sonra belə və belə. Baxın, bu tərəfləri üçün, bu 3 tərəfi üçün bizə deməli 60 metr uzunluqda ip istifadə olunur, yəni işlədilir. Biz bunu istifadə, bunları bilərək biz ən böyük sahəni müəyyən etməliyik. Belə deyək uşaqlar, baxın, bura olsun A. Bura A-dırsa, bura da A-dır, təbii ki, düz bucaqlıdır. Bura da olsun B. Həmin bu 2A üzərinə gəlinsin B, bərabər uşaqlar 60-a, yəni 60 metrə. Buradan gəlin B-ni tapaq. B-miz burada nə olar? Olar 60 çıxılsın 2A. Burada yazıram, B bərabərdir, 60 çıxılsın deməli 2A. Baxın bu şəkildə. İndi uşaqlar sahəmiz S nəyə bərabər olur? N vurulsun uzunluqdur da, sahə bu istədi. Yəni, A vurulsun, deməli, 60 çıxılsın 2A-ya. Baxın bu şəkildə. Bu A-nı vururam mötəzənin içərisinə. Nə eləyir? Eləyir 60A.
çıxılsın. Deməli 2a-nın kvadratı. Baxın bu şəkildə. Bu da belə yazarıq. Mənfi 2a kvadratı. Üzərinə gəlsin 60a. Baxın bu şəkildə. Burada bizə nə deyir? Deyir ki, burada ən böyük sahəni tapaq. Ən böyük sahə tapmaq üçün uşaqlar. Mən M-i tapmalıyam və N-i tapmalıyam da belə deyək. Yəni, əslində, buradan tam kvadrat ayırmaqla bu qayda ilə edə bilərik, bu şəklə sala bilərik. Amma düşünürəm ki, bu isə ehtiyac yoxdur, elə bildiyimiz M və N ilə rahat tapaq da. M-imiz nəyə bərabər olur demiş? Mənfi B bölünsün 2A deyildi. Yəni, mənfi B nədir? 60 bölünsün 2A. Yəni, 2 vurulsun mənfi 2, yəni mənfi 4. Mənfi 60-dır. 60 bölünsün mənfi 4, ümumiyyət edir. Mənfi 15. Qarşıda bir dənə mənfi var, belir 15. N-imiz nə bərabərdir? Deməli, 4AC çıx B qat bölünsün 4A-dır da. 4 vurulsun A, yəni mənfi 2. Vurulsun C-imiz yoxdur ki, 0. Çıxılsın B kvadrat, yəni 3600 bölünsün, deməli 4A. 4 vurulsun, yəni mənfi 2-yə. Bu bizə nə verər? Bu da eləyər mənfi, deməli 3600 bölünsün mənfi 8-ə. Bura düşər, deməli 4 dəfə. 32-40-ın içində 5-450. Deməli, uşaqlar, həmin bu kvadratik funksiyadır ki, bizdə. Burada ən böyük qiyməti 450 olur. Nə vaxt? Deməli, 15 alanda. Belə deyək. Yəni, M-imiz 15 alanda. Yəni, ən böyük qiymətini 15 olanda alır. Bizə nə istəyirdi? Dedi, N uzunluğu tapında. Düzdür. Hansı ölçülərdə olmalı? Yəni, N uzunluğu. Deməli, N-imiz uşaqlar 15 olar. Yəni, A-mız olar 15 metr. B də bərabərdir 60, çıxılsın, deməli, 2 vurulsun 15-ə. Yəni, 60 çıx 30, bu da elədir, deməli, 30 metr. Deməli, 15 və 30 metr olar ölçülər. Belə, buranı silim, gəlin 4-cü misala baxaq. Deməli, 4-də. 4-də deyir ki, 4-ün, deməli, A-sına baxaq. Deyir ki, 12 ədədini elə 2 tapılanın cəmi şəklində göstərin ki, bu ədədlərin kvadratları cəmi ən küçük olsun. Aha. Deməli, tutaq ki, A üzərinə gəlmişsin, B 12-dir. Düzdür, uşaqlar. Bunlar ədədlərin, yəni cəmi 12-dir. Bizə deyir ki, bu ədədlərin kvadratları cəmi ən küçük olsun. Yəni, A kvadrat üzərinə gəlsin, B kvadrat küçük olsun. Deməli, belə yazaq. A kvadrat üzərinə gəlmişsin, B kvadratı. Deməli, bərabərdir. Uşaqlar, buradan B nəyə bərabərdir? B 12 çıxılsın A-ya bərabərdir, düzdür. 12 çıxılsın A-nı yazıram burada yerinə. A kvadratı, deməli, üzərinə gəlinsin. 12 çıxılsın, deməli, A-nın kvadratı. B-nin yerinə yazdım 12 çıxılsın A. Bu bizə nə verər? Buradan alınar A kvadratı. Üzərinə gəlsin, deməli, 144. Çıxılsın, deməli, 2A, yəni 24A. Üzərinə gəlsin A kvadratı. Bu nəyə bərabərdir? Deməli, burada bərabərdir. Burada A kvadrat, A kvadrat. Elə 2A kvadrat. A kvadrata. Çıxılsın, deməli, 24A. Üzərinə gəlsin 144. Yəni, hər tərəfi 2-yə bölüm. Hər tərəfi 2-yə bölsə, nə eləyə bilir? Yəni, A kvadratı. Çıxılsın, deməli, 12A. Üzərinə gəlsin, deməli, 72. Yəni, buradan tam kvadrat ayıraq. Və nə edər? Yazarıq A kvadratı, çıxılsın 12A. Bu 12A var, aşağılar bu. 2A vurulsun 6-da, düzdür. 6-ın qatı edir 36. Deməli, üzərinə gəldik 36-nı, çıxırıq 36-nı. Və yanında 72 var, ona toxunmuram, yazıram üzərinə gəlsin 72. İndi uşaqlar, bu hissə bizə nə verər? Bu hissə verəcək bizə, deməli, A çıxılsın 6-nın kvadratı. Üzərinə gəlmişsin, bu da eləyəcək 36. 72 çıx 36-da, belə 36. Deməli, uşaqlar, bu ədədlərin kvadratları cəmi deyil, ən kiçik olsun, ən kiçik olan cəmi şəklində göstərin. Deməli, 6 olanda, bu ədədlərin, yəni kvadratlarının cəmi, A-mız 6 olanda, baxın, B-mizdə nə olur? 6 olur ki, bunların cəmi olsun 12-də, düzdür. Bu ədədlərin kvadratları cəmi, yəni 6-ın kvadrat üzərində yazın, 6-ın kvadrat edir 72-də. Ən kiçik, yəni 72 ola bilir. Nə bilim, əslində qalsın 12-ə mən nə götürərdim? 8, 4 götürərdim. Taqqıda. Amma bu ədədlərin kvadratlarının cəmini tapsam, görəcəm ki, elə də kiçik deyil. Yəni, ən kiçiyi 6 olan halda olub. A və B 6 olan halda olur. Belə deyək. Deməli, gəl indi B variantına baxaq. Onu da bura yazıram.
Bu A variantını da B'de ne deyir? Özü ilə kvadratın cəmi ən kiçik olan ədədi tapın. Özü ilə kvadratının cəmi ən kiçik olan ədədi. Bunu istəyir də. Bunu istəyir bir də. Bunu necə yazarıq? Gəlin belə yazmayaq. Belə yazaq. Baxın, x kvadratı üzərinə gəlsin x. Özü ilə özünün kvadratının cəmi ən kiçik olan ədədi istəyir. Mən nə edərik? Mən uşaqlar belə yazarıq. X buradan yazıram. X kvadratı, deməli, üzərinə gəlinsin x. Bu uşaqlar burada 2x vurulsun, 2-də 1 var. Düzdür, parçalasam bunları. Ki bu 2-lər gedib burada x qalır da. Ona görə 2-də 1-in kvadratı nə edir? 4-də 1. Deməli, üzərinə 4-də 1 gələrəm, çıxaram 4-də 1-i. Gəlin mötəzəsiz yazam. Gəlin mötəzəsiz yazam. Ay, bu arada sildim. Deməli, 2x vurulsun bu 2-də 1 deməkdir. Belə yazaq, x kvadratı üzərinə gəlinsin, deməli x üzərinə gəlinsin 4-də 1, çıxılsın 4-də 1. Deməli, bu isə bizə nə verər? Bu verər bizə x üzərinə gəlinsin, deməli 2 ilə 1-in, deməli kvadratı çıxılsın 4-də 1. Bu şəkildə. Mənə nə deyirdi? Özü ilə kvadratın cəmi ən kiçik, deməli, olan ədədi deyirdi tapın. Deməli, uşaqlar burada M-imizdir də, yəni ən kiçik olan da deyim, mənfi 2-də 1. Mənfi 2-də 1, yəni ki, mənfi 0,5. Baxın, bu ədəddir. Özü ilə kvadratının cəmi, yəni özü mənfi 0,5, kvadratı 0,25, yəni bunların cəmi ən kiçik olan ədəddir. Bizdən bunu deyirdi. Deməli, belə uşaqlar, bu səhifə 67 idi. Bugün səhifə 67-ni işlədik. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənə qədər. Özünüzə yaxşı baxın.